Göygöldə əhalinin tibbi müayinəsi 3 xəstəxana və 5 həkim məntəqəsində həyata keçirilir. Rayon Mərkəzi Xəstəxanasının ixtisaslı həkim briqadaları tərtib olunan cədvəl əsasında bütün kənd və qəsəbələrdə tibbi yoxlamalar aparırlar. Artıq 20 yaşayış məntəqəsində müayinələr başa çatıb. Mütəmadi olaraq kəndlərdə yaşayan əhalini tibbi müayinədən keçirirlər. Həmin yerlərdə aşkarlanmış xəstələrdə eyni qaydada Göygöl Mərkəzi Rayon Xəstəxanasının poliklinika şöbəsinə göndərilir və onlara yardımcı müayinə kabinetlərində müayinələr keçirilir. Son 25 gün ərzində 20 minə yaxın rayon sakini diaqnostik müayinələrdən keçib. Müayinələr zamanı aşkar olunan xəstəliklərin müalicəsi üçün sakinlərdən 8-i paytaxta, 20-si isə Gəncə şəhərinə göndərilib. 120 nəfər Mərkəzi Rayon Xəstəxanasında stasionar müalicəyə cəlb olunub, 2500-ə yaxın rayon sakininə isə ambulator müalicə təyin edilib. Sağlamlığımızın olub-olmamasına bir daha əmin oluruq. Hər hansı bir müalicəyə ehtiyac olarsa, həkimlərimiz tərəfindən həmin müalicə, müayinə öz əksini tapır. Tibbi müayinədən keçmək üçün rayon poliklinikasına gəlmişik. İldə bir dəfə biz gəlirik, tibbi müayinədən keçirik. Əhalinin tibbi müayinəsi ilə yanaşı rayonda 17 yaşa qədər uşaqların icbari dispanserizasiyası da davam edir. Bugünə dək 30 minə qədər məktəbli aksiyada iştirak edib. Gülnar Fazilqızı, Natiq Hüseyn, Göygöl.